pandemiyanın hazırki mərhələsində ümum təhsil müəssisələrinin fəaliyyətinin təşkilinə dair elan etdiyimiz sorğuda iştirak edən 50 min nəfərin əksəriyyəti tədrisin distant formada olmasının tərəfdarıdır. Qərarların qəbul olunmasında ictimaiyyətin fikri təbii ki, çox önəmlidir. Bu sözləri Təhsil Naziri Emin Əmrullayev öz Facebook səhifəsində bildirib. Yoluxmanın üstünlük təşkil etdiyi Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeronda tədrisin distant formaya keçirilməsi ilə bağlı qərar qəbul edildi. Təhlillər göstərir ki, yoluxmanın 80% məhz bu bölgələrin payına düşür. Yoluxmanın az qeydə alındığı digər bölgələrdə isə tədris əyani şəkildə həyata keçiriləcək. Hörmətli təhsil ictimaiyyəti, məlum olduğu kimi pedaqoji heyətin peyvəndi davam etdirilir. Bir daha vurğulamalıyam ki, təhsil məsələlərinin fəaliyyət göstərməsi üçün vaksinasiya mühüm faktordur. Hər birinizin bu məsələdə fəal iştirakını vacib hesab edirəm deyə nazir sözlərini əlavə edib.